Hər vaxtınız xeyir, dəyərli Azərbaycanlılar, dəyərli vətənlər. Demokratiya uğrunda yola davam. Hal-hazırda gördüyünüz İsveçrə və Avstriya sərhəddindəyik. Görürsünüz, burada sərhəddir və bunlarsa, bəh-bəh-bəh-bəh, Fast Production. Bunlar kimdir, Elşad bəy? Bunlar özlərini tanımayan quldurlar, killerlər, Azərbaycan xalqının sərvətini talan edən bir qrup dərəduzlardır. Şərəfsizlərdir. Biz bugün bu aksiyaya start veririk. Əslində, biraz öncədən vermişik. Amma yenə də, gördüyünüz kimi diktatorlar və bandit, şərəfsiz, vicdansız yığını buradan başlayır. Buradan sonra isə fəaliyyətlərdə bulan hamısının üstünə pipi, şlaqla, babelə, lan çıxardırsan, başlayırsan bunları istatmağa. Deməli, bugünkü aksiyanın da səbəbkarı məhz ailə hakimiyyətinin axsaqqalı deyilən Arif Paşayevə görədir. O Arif Paşayev ki, əvvəllər stolların üstündə adxod araqlar içirdi. Bu günləri Atabank, Paşabank, Kapitalbank, bütün banklara sistemlərinə nəzarət edir. Ailə hakimiyyəti getməyənədən Azərbaycan xalqının oğurlanan pullarını qaytarmayana dək pulları Avropada gəzmədiyi yolumuz isə Avstriyadır. Baxın, arxada Avstriyadır. İsveçrədən getirik Avstriya. Getdik Avstriyada kadrın arxasını gətirməyə və bunlara veçələrdə, tuvaletlərdə üstünə pipi eləməyə. Hər bir Azərbaycan vətəndaşına illik 6 milyon dollar Azərbaycan hakimiyyəti verməlidir. Mən də onlardan biri. Haqqımızı bizim verməyənə qədər həmən o 6 milyon. Biz haqqımızı istəyirik, yola davam. Sən də haqqınızdır, Azərbaycan. Mağara TV-də sizə pas soxacaq. Pas TV-də isə mağara soxacaq. Bizdən qalın, sağ olun. Salam dəyərli vətənlər, salam Azərbaycan xalqı. Gördüyünüz kimi Avstriyaya biz gəldik, girdik. Elə girən kimi Avstriyanın McDonald'slarının birində dedik ki, bir bu gözəl, möhtəşəm, indi bu tuvalet deməyək də buna, bura su sonasıdır, su sonası. İndi birazdan burada qırğın düşəcək. Dedik, gələk bir burada bunları bir suluyaq. Nə tər suluyaq? İndi yaxın gəlin. Eşad qardaş, zəhmət olmasınca başıma dönərəm sənin. Bax, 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 çiçəklərə bax. Vay dədəm, vay. Bu gözəllərə bax, bu gözəllərə bax. Ölkənin vitse prezidenti Mehriban Əliyeva. Sokarın terörist rəhbəri Rövnəq Abdullayev. Killer, qatil 2003-cü ildə xalqincidən vilayət Eyvazov özünə daxil işlər naziri deyil. Bu da ki, korrupsiyanın bir nömrəli adamı olan Detixanın bugünkü naziri, sədri, nə bilim nəyi, Əl Nağıyev. Bu isə, rənginə bax, burada tuvalətdə bu qızarıbdır, yəqin iyi çoxdur. Bu da heç nədir, Azərbaycanın dezirtiv, debil prezidenti, özünə prezident deyən İlham Əliyev. Bu onun qaynatası, mağara adamlarını sponsorluq eləyən, Nehrəmlini bile adam eləyən, İbrahim'i adam eləyən və bir də bu da onların zabzudları, Arif Paşayev. Bunlar burada qəşək su sonası Şadlıq Sarayında bu formasında Avstriyanın McDonald'sındadırlar. Hələ Elşad qardaş, bu nədir ki? Zəhmət olmasa qonaq otağına VIP kabinetlərə girin. Bu romantikadır başdan ayağa. VIP kabinetin biri, gör, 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 hara qədər vurmuşuq bunları. Bay, bay, bay. Haqqımızı almayana qədər İlham Əliyev və onun komandası. VIP otaq 2, bu aksiyalar hər həftə, ola bilsin elə, hər gün, bax, belə davam edəcək. Bu isə mən özüm də girirəm bu möhtəşəm kabinetə və başlayıram burada bunların üstünə nağarmağa, pipi eləməyə, Eşad bəy, ayıb dizləyicilərdən, ört, mən başlayım bunların üstünə zad eləməkdən. Bala! Şəlalə də gəlir öz yerində. Şəlalə gəlir, gəlməlidir də. Allah rahatlıq versin. Salam, hər vaxtınız xeyir olsun. Məndən qabaq Süleyman qardaşım danışır. Mən bu işdə köhnəyəm, ona görə çox vaxtınızı almaq istəmirəm. Buyurun, qonaq otağına baxın. Yeni şəkillərimiz var. Bu, Süleymanla Orxan qardaşımın ideyasıdır. Bu şəkillərdə əlavələr var. Deməli, Rövnəq Abdullayev, Turbasayan Rövnəq Abdullayev ilk məhbəti eşşək olan Killer Vilayət və DTX Naziri Əl Nağıyev. Bildiyiniz kimi mən hər zaman deyirəm ki, bunlar Naxçıvan klanıdır. Naxçıvan klanı 10 milyon Azərbaycan xalqının pulunu mənimsəyir və Naxçıvan klanını başda Əliyevlər, Paşayevlər olmaqla layiq olduğu yerlərə vururuq. Buyur Süleyman qardaşım. Getdi Elşad. Nə gözəl yaraşır Muğana Zeyran. Bax, bunlar bizdən McDonald's-da deməli hədiyə olaraq qalır Avstriyada.
Avstriyada deməli bax başlarının üstündən işləyəcəklər. Yəni bu mundarlanıb təbii ki biz bunu çıxardanmarıq. Təbii. Təbii olsun bizdən burada yaşayanlara. Gəlsinlər rahatçılıqla başlarının üstündən tişlərini eləsinlər. Bu da kabinalarımızdır. Yəqin ki indi qonaqlarımız gələcək və öz işlərini, ehtiyaclarını görəcəklər. Qonaq otağının içinə baxın. Qonaq otağı, bəli. Bax şəlaləmiz də öz yerində. Və bütün Azərbaycanlılardan ricam oldu ki, bu aksiyaya qoşulsunlar. Bunlar bizim pulumuzu, malımızı talan edir. Biz də bunları belə əksildirik. Bu da bizim şəlaləmiz. Sağ olun.